Sen kimsen Aybala? Kimi aktarırsan? Nabat arva sensen? He, menem. Ne lazımdı ki? Ah bir şey, seni ne müddet aktaram? Acep gizlenmişsin ha. Hiç Ezrail de seni tapabilmez. Sana bir neçə sual vereceğim. Ama çalış düzgün cevap ver. Qocalmışam, yaddaşım itib. Özümü hatırlamıram. Cevaplar kabul değil ha. Ay bala. Qoca arvadam ben. Her şey yadımdan çıxır. Hele öz adım da yadımdan çıxır. Ben indi yadva salaram. Uzun iller önce qonşuluğumuzda Əbdül və Məryəm yaşayırdı. Xatırlayırsan? Əbdül və Məryəm. Əbdül? Məryəm. Hiç yadıma düşmür. Nabat arvad. Ceyhunu xatırlayırsan? Hı, mənim nəvəmdir. Hə? Çox istəyirsən Ceyhunu? Canım ciyərimdir. İstəyirsən onu görəsən? Əlbəttə. Əgər suallarıma cavab verməsən, Ceyhunu bir daha görməyəsən. Yox, qurbanın dolanı yox. Hər şey danışacağım. Danışacağım hər şey. İndi yaddaşını təzələ. Əbdül və Məryəm. Əbdül və Məryəm bizim qonşumuz idi. Bir uşaqları var idi. Oğlan uşaq. Adı Məhəmməd Hüseyn idi. Amma hamı ona Məmməd deyirdi. Yazı uşaq. Əbdül ona da Məryəmə də çox zülüm verirdi. Döyürdü onlar. Məryəm də hamilə idi. İkinci uşağı gözləyirdi. Əbdül uşağı məcbur eləyirdi ki, gedib pul qazansın. Uşaq yazıq. Qonşuların qapılarına gedib hamballıq eləyirdi. Qazandığını gətirib verirdi Əbdülə ki, o da aparıb verirdi arağa. Pənskalıq eləyirdi. Məryəm doğuş üstündə rəhmətə getdi. Yazıq heç uşağı qucağına ala bilmədi. Bacım Məryəmi doğuzdurmuşdu. Məryəm öləndən sonra uşağı bacım götürdü. Bacım da imkanı yox idi uşağa baxmağa. Qonşumuzda bir cavan ailə var idi. Uşaqları yox idi. Əri hərbiçi idi. O uşağı pulundan aldı. Allah'a and olsun. Heç bizim də gücümüz çatmırdı uşağı almaq, saxlamağa. Abdül kişi, Məryəm öləndən sonra uşağı götürüb harasa getdi. Heç biz də bilmədik hara getdi. Bir gün bacım gəlib, dedi ki, onları Gəncədə görüb. Oğlan daha böyüyüb, gözəl uşaq olub. Vallahi ondan sonra daha heç nə bilmirəm. Ah, sen niye soruşursan Aybala? Nabat arvad. Əbdülün ve Məryəmin sattığınız o uşağın büyük kardeşi mənəm. Mamet. Kurban olurum, Aybala.
Kurbanlığım, ay bala.